2015-ci ildə də, 2020-ci ildə də əlimizdən gələn elədi. Sağ olsun, qalxdılar da böyük etimad göstərdi. İndi idmançılar necə yarışlarda 3-cü yerə tutur, 2-ci yerə tutur, amma nəhayət sona qədər mübarizə aparır. Bir seçki də siyasətçi üçün bir yarışdır. Bu dəfə işimiz daha da çoxalıb. Əvvəl 112 sayılı qax seçki dairəsi idi. İndi 113 sayılı qax Şəki seçki dairəsidir. Şəkidən də 10 dənə kənd var. İndi qaxda azdan çoxdan bizi tanıyırlar. Amma yenə kəndlərə üstünlük veririk, Şəkinin kəndlərinə üstünlük veririk. İstəyirik ki, qaxlılar, sakinləriniz fəal olsun da. Siz də qaxımızın bir dəyərli ziyalısı kimi, hörmətli şəxs kimi, həkim kimi bu rayonda, bu diyarda bir nüfuz sahibisiniz. Hamısı sizi bir doktor kimi tanıyır, sizin bir geniş auditoriyanız var. Mən də özümə borc bildim ki, təkrarən sizin qapınızı döyüm. Çünki ötən seçkilərdə də gəlmişdik, sağ olsun, dəstəyinizi ifadə eləmişdiniz. Mən istəyirəm ki, həm 1 sentyabrda insanlarımız fəal olsunlar. Qaxların da istəyi nədir? Yəni, Milli Məclisdə özümüzü içimizdən çıxan biri təmsil eləsin, bir qaxlı olsun. Ki, həm rayonumuzun, elimizin, obamızın, insanlarımızın qayğıları var ki, Milli Məclisdə onu dilə gətirəcək, səsləndirəcək bir insan olsun. Sizə də bir belə buklet vermək istəyirəm. Az qalıb, artıq bir həftə qalıb seçkiyə. İnsanlarımız fəal olsalar, Qax rayonunda, şəhərdə, kəndlərdə, sizin kimi dəyərli ziyalılar da həm özünüz, həm ailəviz seçkidə fəal olsa, səs versəz, bu dəfə parlamentdə bir qaxlı olsun deputatımız. Necəsi işləriniz, necədir? Havalar istidir, bizim üçün də çox çətindir, hə, gəzməyə, kəndlərdə gedirik, gün ortalar adam olmur. Hamı deyir, 6-da, 7-də gəl, o cimgə deyirlər, orada insanlar toplaşırlar. Amma bu 58 məntəqə var qaxda, 10 dənə də Şəkidən kənd var. Hə, bütün kəndlərdə eyni vaxtda olmaq çətin olur. Onu amma əlimizdən gələn qədər gəzirik səhər 8-dən, axşam qaralana kimi, 9-a ona kimi. İnşallah. Yerli kimi, qaxlı kimi, əlbəttə. Minnətdarım sizə. İnşallah.